Ukrayna prezidenti Volodimir Zelenski Amerika Birləşmiş Ştatlarının F-16 qırıcılarının Ukrayna ordusuna təhvil verildiyini artıq rəsmən açıqlayıb. Bu barədə Zelenski Hərbi Hava Qüvvələri günü ilə bağlı keçirilən mətbuat konfransında məlumat verib. Zelenski döyüş təyyarələrinin hansı tapşırıqlarını yerinə yetirəcəyi və onların dəqiq sayını isə açıqlamayıb. Bizim aviasiyamızın imkanlarını gücləndirmək, hava hücumundan müdafiə sistemimizin, müdafiə qüvvələrimizin imkanlarını gücləndirmək üçün yüzlərlə görüşümüz və danışıqlarımız olub. Biz tez-tez mümkün deyil cavabını eşitdik. Amma yenə də ambisiyamızı, müdafiə ehtiyacımızı mümkün etdik. İndi bu reallıqdır, səmamızdakı reallıq. F-16-lar Ukraynadadır.